Akşamınız xeyir olsun. Akşamınız xeyir. Necə hissedirsiniz özünüzü? Babam, yaxşı. Dəqiq hər şey yaxşıdır. Təəccüblüyük biraz. Təəccüblüsünüz, niyə mən tək deyiləm? Həm tək deyilsiniz, həm də bugün səs vermək yox Facebook, yox siz buradasınız ona yox. Bəli, mən buradayam. Bəlkə bugün üçün bir səbəb var. Məsələn, Fatiməni təkləmişsiniz. Yaxşı, Fatiməni təkləmiş, sizə 4 dəst olmayan, siz də təkləyirsiniz. Bəlkə məhkəmən quracaq burada. Biz hazır. Hazırsınız. Bugün bizim musiqili qonaqlarımız var, müğənni ifaçılarımız. Mən istəyirəm onları təqdim edeyim. Çünki siz burada stres, mübahisələr, daima bir-birinizlə mübahisə filan. Amma bugün istəyirəm biraz əyləncə qataq firmaya. Onun üçün də mən həmin qonaqlarımızı dəvət edirəm. Buyursunlar Asim, Nuray, Telman və Bəhruz. Alqışlayaq bəlkə. Xoş gəlmişsiniz. Buyurun, əyləşin. Hər kəsə bir sual veririk. Fermaya gəlişiniz yəqin ki, iştirakçılar üçün də maraqlı oldu, amma bəs sizdə necə təsirat yaratdı? Belə maraqlı bir layihədir, maraqlı bir özəllikdir. Yəqin uşaqlar da çox əziyyət çəkmirlər burada. Əziyyət çəkmirlər. Doğru. Güman edirik. Elə düşünürsünüz. Əziyyət çəkmirsiniz uşaqlar. Bəlkə bir ispatlayasınız. Onun, məsəl üçün, o həyatı yaşamayınca bilmirsən. Yəni, belə çöldən, qıraqdan asan görünə bilər. Amma belə qonağımız da ola bilərsiniz, yəni bir gün. Yəni, görə bilərsiniz ki, işlər necə görünür, kim üstünə nə iş düşür. İştirakçı olmaq istəyərdiniz? İştirakçı deyil də, əslində, qonaq iştirakçı olaraq, məncə, maraqlı bir şey olar. Qonaq iştirakçı olaraq ki, yəni, görmək istəyərəm, yəni, gün ərzində nə işlə məşğul olar. Ümumiyyətlə, kənd həyatı, soyuq hava. Maraqlı olar, baxmaq istəyərdim. Mən bayaq da müşahidə edirəm, sizin soyuğa dözümlüyünüz yoxdur. Yəni, amma bu iştirakçılar burada səhərdən axşama qədər buradadırlar, işləyirlər, soyuqda da, istidə də. Normalda insan hərəkətdə olanda daha çox soyuğu hiss elə bilir. Amma həm də yaşayırlar da hərəkət. Həm də yaşayırlar, biz deyirsiniz. Amma bir şey də var ki, mən o qeyd edeyim ki, yəni biz də kənd həyatı görməmişik, yaşamamışdıq, gəldik burada gördük. Biz için də asan gəlirdik, burada nə var, amma heç də elə deyil. Artıq burada hətta Nərmin ən köhnə sakindir ferma başlayanlar. Nərmin heç danışmır, başqa vaxt dil-dil ötürürlər, nədənsə sizi görürlər, susurlar. Nərmin, bəlkə danışasınız internetsiz, Facebook. Siz bilirəm ki, Facebookdan həmişə danışırdınız. İnternet yoxdur həyatınızda, telefon yoxdur, mobil telefon, televiziya yoxdur. Necə bir həyatdır firmadan? Qonaqlarımıza bəlkə məlumat verəsiniz. Əvvələ salamlayıram sizi, fermaya xoş gəlmişsiniz deyirəm. 11 aya yaxındıca firmadayam, firma 2 başlanandan buradayam. Hardasa 1 ildə yaxınlaşır. Firmadan da razıyam, həqiqətən də. Razıyam ki, uzun müddətdir burada iştirakçı olaraq qalmışam. Mənə elə gəlir ki, siz bu yarışmadan çıxdıqdan sonra artıq siz özünüzdə bir firma qurarsınız. Orada təsərrüfatla məşğul olarsınız. Artıq təcrübə var. Artıq təcrübəniz çoxdur onun için. Nuray, iştirakçılar arasında Namiq var ki, o da gitarı ifaçısıdır, həm də çox gözəl gitarı da ifa edir. Namiq, bəlkə sən də sual verəsən, fikirlərimi bildirəsən, necə də olsa həmkarsız. Fikirlərimi inşallah... Birazdan, ifadan. Onda elə isə çox danışmayaq, elə musiqiyə sözü verək. Ola payalı ola. Bu tuzu meltem mi böyle, genzimi yakan yoksa dokundu mu, sarf ettiğin o sözler. Çökerken sahile, gece simsi bir duman, birer birer uçurumdan atlar hevesler. Olacak şey miydi şimdi senin yaptığın, onca işin gücün üzerine bir de bu. Geçmiyor boğazımdan, inanır mısın sen yokken, ne ekmek ne de bir yudumsun. İnciler olana kadar kalsaydın bari, onlarca sözden birini tutsaydın
sessizce alıp giderken bağrına kalbimi de atsaydın bari, inciler olana kadar kalsaydın bari, onlarca sözden birini tutsaydın bari, beni böyle habersizce alıp giderken bavuluna kalbimi de atsaydım bari. İllerle yaşattın beni sevda yüreğimde, bir sevgi coşup çağladı derya yüreğimde. Kabrevine gidince yaşayar ta yüreğimde, ölmez bu mehabbet öle bilmez öle bilmez, ölmez bu mehabbet öle bilmez öle bilmez. Dillendiler ağzım dağı sensiz başı sensiz, gemden yanaram göyler yüreğimin başı sensiz. Sensiz, sensiz üzümeyi gülebilmez, gülebilmez. Sensiz üzümeyi gülebilmez, gülebilmez. Ölmez bu muhabbet, ölebilmez, ölebilmez. Hicran əzabın sen ne bilirsen axı canan, şam tek məni yandırmadadır ateşi hicran. Hər kim ki eğer olmasa dərdəkli o insan, dərdəklinin alın bilə bilməz, bilə bilməz. Ölməz bu məhəbbət, ölə bilməz, ölə bilməz. Bir yavru nedib eşki məni sərsəri xəstə, kaşlar qələm zülfü siyah ləbləri büstə, yazdığım adını qanla könül lövbəsi üstə. Heç kim onu oradan silə bilməz, silə bilməz. Heç kim onu oradan silə bilməz, silə bilməz. Ölməz bu məhəbbət, ölə bilməz, ölə bilməz. Ölməz bu məhəbbət, ölə bilməz, ölə bilməz. Ölməz bu məhəbbət, ölə bilməz, ölə bilməz. Teşekkürler, sağ olun. Teşekkür ederim. Hakikaten çok güzel sesiniz var. Bu sadece tarif için deyilen sözler değil. Farkı da özüne məxsus sese sahipsiz. Çetindin sensiz her şey, bilirəm, bilirəm. Canım yanır bakma yalanla, gülürəm, gülürəm. Seninle yaşardım əzizim her zaman, her bir an. İndise sensiz ben her gün ölürəm, ölürəm. Bir mənəm bir açıq qalan pəncərələr var, yağış yağan kölgə düşən mənzərələr var. Məni düşünürsənsə görürsən ki özündə yadda qalan silinməyən xatirələr var. Çətindir sensiz hər şey, bilirəm, bilirəm. Can yanır baxma yalanla, gülürəm, gülürəm. Seninle yaşardım əzizim her zaman, her bir an. İnsa sensiz mənə ölürəm. Yolumu gözləyir yenə gözlər yuxu yatmır. Sən məni açsan da xəyalım məni atmır. Amma xəyalımda vəfasızdır əzizim. Yanımda olsan da əllərim sənə çatmır. Çətindir sensiz her şey, bilirəm, bilirəm. Canım yanır baxma yalanla, gülürəm, gülürəm. Seninle yaşayardım əzizim her zaman, her bir an. İndisə sensiz mən her gün ölürəm, ölürəm.
demiştin ki bir de benim qabağıma çıxma. Üzülmürəm, darıxmıram, sən də darıxma. Bir dəfə də arxıya baxmadım gedəndə. Özün demiştin ki çalış arxıya baxma. Çətindim sənsiz hər şey, bilirəm, bilirəm. Canım yanır baxma yalanlan, gülürəm, gülürəm. Səninlə yaşayarım əzizim hər zaman, hər bir an. Bilsə sənsiz mən hər gün ölürəm, ölürəm. İndisə sənsiz mən hər gün ölürəm, ölürəm. Bəhruz, sizə də çox təşəkkürümü bildirirəm. Mahnın sözləri kimə məxsusdur? Sözləri də musiqisi də elə özümə məxsusdur. Özünüzə məxsusdur. Siz o mahnının sözlərini necə ürəkdən yazmışsınızsa, bizim bir iştirakçımız o qədər ağladı və getdi. Allah kömək olsun. Sarı sümünə, ürəyinə toxundu mahnının sözləri. Ramiləni çağıraq. Ramilə. Ramilə, necəsiz Ramilə? Mahnı çox pis təsir elədi sizə. Nə yadınıza düşdü Ramilə? Danışın, danışdıqca bəlkə rahat olacaqsınız. Buyur Ramilə, eşidirik. Səni dinləyirik, bax qonaqlarımızla. Ona bına belik bağla nə mənası var. Ramilə, buyur. Məncə biraz məclisi şənləndirsək, hamı yaxşı olacaq. Geri gəlmiş genələ Namik danışır. Namik də əslində bayaq da qeyd etdim, gitar ifaçısı. Bəlkə də bizim o məşhur mahnımız var, o bir də mən ifa ilə hamı da qeyd. Bu da bizdən sizləri olsun. Buyur Namik. Sizin üçün də sürpriz olacaq. Əslində, ya verilişlərdə ya da ki, müəyyən bir tədbirlərdə normalda biz oxuyuruq. Sizin üçün bu bir ilk oldu bu bir. Mikrofon. Bu necə eləyir? Mən oturum qardaşının yerində. Yox. Sən kesin. Gəlsən. Kapı oyunu. Belə bir ki, sən iştirakçısan deyə bağışla. Bayaq Asim iştirakçı olmaq istəyirdi. Ama hamı bir yerdə də. Asim yarım saatdir. Bağışla da yerimi də. Geceler boyu sesinde uyandım, sen sandım ellere uzandım. Sana değil kendime kızardım ben. Sen giderken aramadım ama elim gitti telefona. Soramadım ama kalbim yine yan yana. Saramadım mobilinden bir daha. Sen giderken saydım kaç gün oldu, saydım kaç gece doldu, saydım günler aynı dön, dön istersen. Sağ ol. Sana da teşekkür ederim Namik. Benim bu derdim ne yan yağmurda, ne yalancı sonbaharda, ne bomboş sokaklarda. Kırılmış her yanım, kaybolur zaman saçlarında. Gözlerim sokaklarda, sebebi isyanla aşk. İçim yanar, içim kanarda. İsyan, geriye bir avuç
yalan. Beni bu derde sen attın da gittin ya kafamı duman. Teşekkürler. Her birinize ayrı ayrılığı da teşekkür ederim. Çok sağ olun ki firmaya geldiniz bugün. Bugün bu şaxtalı soyuq havaya bir istilik qatdınız. Firmaçıların hayatına bir renk. Hoş oldu bizim için de, iştirakçılar için de. Bir daha teşekkür ederim her birinize. Çok sağ olun, biz de teşekkür ederiz. Davet ettiğinize göre bizim için de maraqlı bir gün oldu. İştirakçılardan da yəqin ki növbəti yarışlarda daha yaxından gəlib tanış olarıq. İnşallah, gözləyirik. Oldu, çok sağ olun. Bəli, iştirakçı kimi hətta gözləyirik. Qonaq iştirakçı kimi inşallah gələrik. Qəbul edəsiniz, gələrik inşallah. Qəbul edirik artıq. Buyurun, sağ olun. Çox sağ olun.